Gerçi məhəbbət aləminin çox səfası var. Hər qarə zülfə meyl edənin min bəlası var. Aşiq şikayət eyləməz, hər cövrə səbr edər. Pərvanə sanma atəşə yansa, nəvası var. Hər aşinaya söyləmək olmaz vəfası yox. Çək imtihanə, bəlkə bir əhli vəfası var. Qoyma qədəm, diyar-ı məhəbbət bəlalıdır. Nə ibtidası var, nə də ki intihası var. Səbri ilə gün keçirə gərək əhli eşq olan. Hər dərd olursa, axırı bir gün dəvası var. Bir daş ürəkli dilbərə çoxdan vurulmuşam. Nə rəhmi var, nə dostluğu var, nə ədası var. Şairlər içrə sanma hünərsiz vahidi. Vahid nə olsa da, yenə bil iddiası var. Yenə varmı? Səndən də gözəl, sevgili dilbər yenə varmı? Gülzar cihanda görəsən səndən əlavə, ən incə lətafətli gül itər yenə varmı? Qan tökməyə çox mahirdi gözlərin əvvəl, ol fitnəli gözlərdə o şakər yenə varmı? Bülbülləri mən tək gətirən şuurə çəməndə, bir bülbülü şeyda mənə bənzər yenə varmı? Yüz aşiq bir rəmz ilə məcnun eləyənlər, ol leyli məlahətli gözəllər yenə varmı? Öz aşiqinə zülm edə, bicanəyə minnaz, bir sən kimi birəhm, istəmgər yenə varmı? Sultanlara, xaqanlara baş əyməyən əsla, dərviş kəramətli qələndər yenə varmı? Vahid, hanı Yusif? Hanı səyyar ilə saqib, kimdən sonra ustadımız Azər yenə varmı? Çəmənlərik. Gülüzlülər təranəmizin həsrətin çəkir, bağı vətəndə bülbülü xoş nəğməzənlərik. Bir kimsə bilməyir nə xərabatilərdənik, meyxanələr müsafiri, rindü kühənlərik. Bizdən həmişə zövq alıb ərbab-ı mərifət, biz əhlihalə ətir saçan yasəmənlərik. Məşuqəmiz
Həqiqi Züleyxayı əsridir. Eşq aləmində Yusifi gül pirəhənlərik. Löf üzrə pirimiz bizi yazmış şəhidi eşq. Meydanı ədli dadidə gülgün kəfənlərik. Cavid həmişə xəlqimizin xatirindədir. Vahid, o yoxsa ruhi ilə həmbətənlərik. Cansuz hekayətləri var. Musiqi zövqünə ol kəs ki, deyildir vaqif. Bu qusatın nə bilir ki, nə şərafətləri var. Tarı bihudə hesab etmə əgər arifsən. Gör ki, məhrulər əlindən nə şikayətləri var. Bir zülfü siyah dilbərin aludəsidir ki, sədasında pərişanlıq əlamətləri var. Xar zənn etmə, sağın musiqi xadimlərini, onların zövqünə gir, gör nə nəzakətləri var. Musiqi qəm dağıdır, zövq verir insana. Dərk qılmaz bunu onlar ki, səfahətləri var. Şairin, musiqi xadimlərinin, rəssamın, incə diqqətlə düşün, gör nə məlahətləri var. Musiqi zövqü hülakülərə təsir etmiş, oxu tarixi, gör orada nə rəvayətləri var. Məscid əhli nə bilir musiqi zövqün vahid? Çünki cahildirlər olduqca, cəhalətləri var.